Hər gün səhər saatlarında Bakı-Sumqayıt yolunun üzü şəhər istiqamətində tıxac yaranır. Tıxacın başlıca səbəblərindən biri sürücülərin zolaqlar üzrə düzgün yerləşməməsidir. Dekabrın 7-sində qeyd etdiyimiz yolda hərəkət edən marşrut avtobusun sürücüsü yol polislərinin gözü qarşısında 1.11 xəttinin tələbini pozaraq sol zolağa keçib. Eyni qaydanı pozan digər sürücülər saxlanılsa da avtobus sürücüsü məsuliyyətdən kənarda qalır. Buna görə də avtobus sürücüləri onlara qarşı olan nəzarətsizlikdən suyu istifadə edərək özlərini toxunulmaz hiss edirlər və yol hərəkəti qaydasını pozub qəza törədərək onlarla insanın həyatını məhv edirlər. Sözü gedən görüntüləri sizlərə təqdim edirik.